Azərbaycan rəhbərliyi, o zamanki Azərbaycan rəhbərliyi, misal üçün Kamran Bağırovun dövründən başlamışdı hələ bu. Kamran Bağırovun dövründə baş qaldırdı və Kamran Bağırov cəhd eləmişdi ki, bu münaqişəni yatırmaq üçün nəsə eləsin. O vaxtki Azərbaycan rəhbərlik, əgər biraz da qətiyyətli olsaydı, adekvat olsaydılar, misal üçün onlar görürdülər ki, necədir? 80, yəni mən 67-ci ildə ermənilərin cəhdlərini qoyuram kənara. 67-ci ildə onları belə cəhd eləmişdilər, o vaxt SVKP MK-ya yazmışdılar və Qarabağın faktiki olaraq o vaxt yəni ayrılmasını istəmirdilər. Onlar daha geniş Qarabağa səlahiyyətlər istəyirdilər və xüsusən mədəni inkişaf üçün Qarabağın demək olar ki, erməni əhalisinin daha çox Ermənistanla inteqrasiya olunması üçün səlahiyyətlər istəyirdilər və Səfəvi hökuməti biraz onu normallaşdırdı. Yəni Heydər Əliyevin hakimiyyətə gəlişindən sonra yəni Azərbaycan rəhbərliyi SVKP MK-nın göstərişlərinə uyğun olaraq təbii ki, Dağlıq Qarabağda bu sənaye müəssisələrinin sayını artırdı. Yəni orada çalışdı ki, bu sənaye eyni zamanda orada Azərbaycanlıların demoqrafik vəziyyətinə də kömək elədi. Çünki artıq Azərbaycan rəhbərliyi bir proqramla işləyirdi. Və Kamran Bağırovun dövründə bu hadisələr baş qaldıranda Kamran Bağırov müstəqil olsaydı, yəni nə məndə SSR-dən SSR dövründə müstəqil ola bilməzdi. Ən azı Dağlıq Qarabağ ermənilərinin tələblərini, xüsusən son 87-ci ildən sonra artıq onlar imza toplamağa başlamışdılar və 250 min imza topladılar. 250 min Qarabağda yox idi axı. 250 mini onlar Ermənistandan, bütün dünyadan, diasporadan topladılar. Və o imza toplanması ərəfəsində Kamran Bağırov qətiyyətli olsaydı və o təşəbbüskarları cəzalandırsaydı və yaxud o təşəbbüskarları danışıqlara çəksəydi və demək olar ki, onlara bu vilayətin ayrılmasını qeyri-qanuni olduğunu sübut edə bilsəydi SSR rəhbərliyinə. Məncə bu hadisələr bu həddə gəlib çatmazdı. Çox qəribəsi də ondan ibarət ki, 88-ci ilin fevral ayının 20-sində Kamran Bağırovun özü biabırçı şəkildə o Xankəndindəki o iclasdan qaçır. Qovulurlar, faktik olaraq qovulurlar, qaçır iclasdan, adam icraya komitəsinin iclasından gedir. Yəni demək istəyirəm ki, bu münaqişənin qarşısının alınması üçün bizim əlimizdə vaxtilə çox güclü mexanizmlər var idi.